millət adamıdır, onlar vətən adamıdır. Vətəni təmənnasız sevirlər, vətəni təmənnasız sevirlər, təmənnasız xidmət edirlər. Aybəniz xanım, birincisi ona görə ki, Azərbaycanın musiqi mədəniyyəti böyükdür. Siz ki, o musiqi mədəniyyətini yüksək səviyyədə ifa edirsiniz, sənətə icazə vermirsiniz. O xoşa gəlməyən elementlərin qarışmasına, buna qarşı barışmasınız, tələbələriniz arasında, yetişdirdiyiniz tələbələriniz arasında da barışmasınız. Bunun üçün sağ olun ki, siz Azərbaycan musiqi mədəniyyətini gələcəyə daha doğru, daha gözəl şəkildə ötürülməsində doğrudursunuz. Bir sənətkar kimi sizin xüsusi yeriniz var, amma sizin bir müəllim kimi xüsusi yeriniz olacaq. Çünki siz həm uşaqlarınızı sənət baxımından yetişdirirsiniz, bir də ruh baxımından. Ən qədim şiirlərin yarandığı dövrdə çox möhtəşəm bir şiir var. Onun mənası belədir. Deyir ki, ailə üçün bir nəfəri fədə et. Əgər söz ailənin gələcəyidirsə, ailənin həyatıdırsa, bir nəfəri qurban verməyi öyrənəcəksən. Toplum üçün ailəni qurban ver, əgər toplumun həyatı məsələsidirsə, öz ailəni də qurban verməkdən çəkinməyəcəksə, bəniniz edən hər kəs və inşallah inanırıq ki, o gün uzaqda deyil, biz torpaqlarımızı mütləq hamımız bir millət olaraq çıxardan azad edəcəyik və Şuşada sizi oxuyacaqsınız bu balalarını. Əsəliyyət haqqında deyə bilməzdim, bu cür ifa edəməzdim, bu cür sözlər deməzdim. O adamların sayı xüsusidir ki, onların haqqında ürəklə danışırıq. Protokol olaraq yox, bax bu sözlər ürəklə deyirik. Çünki onların haqqı var, sənətdə haqqı var. Siz də gələcək istəyirsiniz ki, sizi həmişə belə gözəl alqışlasınlar. Bugün sizi necə alqışladı hamı ayaq üstə? Ona görə bu cür davam edin. Sənəti sevməklə bərabər haqqını verin. Tariximizi öyrənin, ədəbiyyatımızı yaxşı öyrənin, musiqi mədəniyyətimizi davamlı olaraq müəlliminizdən, gələcəkdə daha da yüksək səviyyədə davamlı edin və hər yerə gedəndə bax belə Azərbaycan oxuyun, qəlbinizdə Azərbaycan oxusun. Necə ki, bu gün sizin hamınızda mən qəlbinizdə nə də oxudunuzsa Azərbaycanı gördüm. Təşəkkür edirəm, xanım, gözələrək sözlərinə görə. Təşəkkürlərimiz bitmir, bu gün olduğu alışınlar devam edəsin. Rəşid, bu əməkdaşlara təşəkkürümüzü bildiririk. Çox sağ olun, Qeyrəm xanım. Var olasın. Ağçiçəkmək bu gözəl güllərə bəzədilməyə görə təbii ki, hər birimizin sevimlisi olan Ağçiçəkmək xüsusi təşəkkürlərimiz gəlir. Ceyhəm şirkətinə xüsusi təşəkkürlərimizi bildirdik ki, bugün belə bir gözəl kliplər ərsəyə gətirdilər. Biz də siz dəyərli qulaqlarımıza təqdim etdik. Rejissor Ceyhun Kərimova, montaj Seymura, daha sonra operatorumuz, sevimli operatorumuz Nadir Mehdi və təşəkkürümüzü bildirdik. Aybəniz xanımın ürəyi o qədər doludur ki və istəyir ki, əməyi keçən hər kəsə, xoreografımız Mamet müəllimə təşəkkürümüzü bildirək, qrafistimiz Rəşad bəyə, sonra aranjumanı biz unuda bilmərik, Fərid ağaya təşəkkürümüzü bildiririk. Şahbazlıya çox təşəkkür edirəm ki, əzizlərim. 8 ildir Türkiyədə bu tədbirləri keçirir və bizi də dəvət edir və mən bu il 8-ci il idi ki, biz Türkiyədə bu tədbirləri qeyd edirdik. Mən bir söz deyəcəm, hamınız bilirsiniz ki, bunlar çox çətindir, amma biz bacardık. Biz bu bir gün Qarabağda geri alanda, bax bunu fərqlə deyəcəm ki, biz bunu bacardık. Başa eləyəm dünyaya bəyan etdi ki, Qarabağ Azərbaycandır və Azərbaycana düşmən tərəfdən zülüm olunub, amma bir gün haqq bərqərar olacaq və o xoş gün çox yaxındadır. Bax bu gözəl babaların duaları ilə Qarabağ bizimdir, bizim olacaq. Ali xanım, sizə də çox təşəkkür edirəm. Mən çox həyəcanlıyam, mən sizdən üzr istəyirəm. İnanın ki, bax, hamınızı görürəm, eyni zamanda da, bax, çox həyəcanlıyam, bilmirəm nə tərbiyyə. Hər birinizə ayrı-ayrıqda sonsuz təşəkkür edirəm. Çox sağ olun, keyfin olun. Çol Ərəbinin əsərində sənin çox zəhmətin var, minnətdarım. Və bilirsiniz ki, Çol Ərəb mahnısını həmişə mən tədbir başlamamış mətənət xadıma o vaxtda söyləyəndə və həmişə müğənnilərimiz, dəyərli müğənnilərimiz müxtəlif obrazlarda Çol Ərəb mahnısını həyata keçiriblər. Mən dedim ki, yox, belə olmaz, mənim ixtiyarım yoxdur. Həmin
Heydər Əliyev mən prokuror olmaq istəyəndə dedi, abala, git sən növənə ol, səndən prokuror olmaz. Və mən dedim, ay əbəniz, git işinlə məşğul ol. Və sən o əsərdə yalnız Hüseyin Cavidi və Fikrət Əmirovu və Azərbaycanın indən sonra 900 il yox, milyon illər Hüseyin Cavidin yaşayacağını göstər. Və Həsən Balanın bayraqla Hüseyin Cavidin məzarına getməsi heç də təsadüf deyildi. Mən ona onu öyrənəndə dedim, Hüseyin Cavid vətən uğrunda oğlum şəhid olubdur. Və sən getməlisən, onun bütün həyatını biləndən sonra onun məzarında qarşısında bayraqla dayanmalısan və deməlisən, əzizimiz Hüseyin Cavid, bax, qarşında 9 yaşlı Həsən durub, gəlmişəm üzruna, Azərbaycan bayrağı ilə, haqqını halal elə. Çox sağ olun, Zikir. Bizi bu təqdimat beni sabah gecəsində tək qoymadınız, minnətlərim hamınızı. Sağ olun, uşaqlar. Həmcə belə... Qarabağdan. Qarabağ, bax, bizim idi, bizim də yenidən oldu deyəcəyik. Və o torpağa qədəm qoyacaq, o torpağı öpəcəyik. Mən hamınıza sonsuz təşəkkür edirəm. Baxdınız görüntülərə, o haqda danışmaq istəmirəm. Və bir onu deyəcəm, nə qədər bu həyatda ömrüm var, nə qədər ömrüm qalıb, mənim hər zaman bütün sağlamlığım vətənim, millətim yolunda qurbandır, fəda olacaq. Və bu balaların həmişə Azərbaycan səhnəsində özümdən sonra əgər bir 10 dənə sənətkar yetişdirib qoya biləcəmsə, nə xoş mənə. Nə xoş mənə ki, mən azərbaycanlıyam. Nə xoş mənə ki, mənim millətim qarışıq deyil qanımda. Mən təmiz türk qızı, azərbaycanlı qızıyam. Var olun. Öpürəm sizi, bağrıma basıram, baş əyirəm qarşınızda. Çox sağ olun. Mən deyim sizə ki, mən bu 6 ay ərzində 2 gün yatmışamsa böyük şeydi. Mən Türkiyədən ayın neçəsi qayıtmışıq? 27-si. 27-sindən gələndən 2 saat yatmamışam hələ. Və orada olan çıxışların montajı sizə çox qısa bir... Türkiyədə çəkilib, həm Bakıda. Bəli, bəli. Və onları çox qısa bir şəkildə sizə təqdim etdim əslində. Əslində onlar hamısı çox böyük həcmdə idi. Və çalışdım ki, sizi burada çox yormayım, çox saxlamayım. Və qısa şəkildə də olsa, siz bunu biləsiniz. 6 ay ən azı buna vaxt sərf olunubdur bu son. Bax, bu gördüklərinizə. Davamı olacaq bu yeni layihələri? 3 yeni layihəm var. Nəsimi, Cəfər Cabbarlı, bir də Mikail Müşfiq. Gözləyin, çox yaxın zamanda möhtəşəm bir layihələr edəcəm. Onu da uşaqlarımın dili ilə, onların səsi ilə o layihələri də mən gerçəkləşdirəcəm, reallaşdıracam. Azərbaycan musiqi tarixinə, qoy bizdən bir balaca kiçik də olsa tövbə olsun o sizə. Başqa sualınız var mı? Sizin xanımlar, bayramınızı təbrik edirəm. Sizə can sağlığı, xoşbəxtlik arz edirəm. Həmişə xanım kimi xoşbəxt olasınız. Əziz bəylər, sizə də çox minnətdaram. Hamınızı, bax, bütün xanımları, bəyləri, qarşıdan gələn Novruz bayramı nəsbətilə səmimi qəlbdən təbrik edirəm. Sizə can sağlığı, uzun ömür arz edirəm. Arz edirəm ki, süfrəniz həmişə bol olsun, neymətli olsun. Sağlam canla yaşayasınız bu həyatı və çox yaxın zamanda qələbə sorağı ilə, qələbə sədası ilə üzü Qarabağa doğru gedək. Sağ olun, çox sağ olun. Mən tədbirlə bağlı fikirlərimi sevincliyəm. Düzdür, böyük əsərlərə müraciət olunmuşdu. Kör Ərəbin mahnısı Hüseyin Cavidin ölməz bəstəkarımız Fikrət Əmirovun bəstəsinə həsr olunan bir klip təqdim olundu. Və talandı torpağımız deyən 9 yaşlı Milananın o hayqırışı vardı. Bu vaxta qədər 27 ildir biz öz haqqı, səsimizi dünyaya çatdırmağa çalışırıq və nəzərə alaq ki, 9 yaşlı körpənin səsində o şəkillərin göstərilməsi, biz bunları yaşayan insanlarıq və kənardan bizi izləyən var, bütün dünya izləyirdi. Mən bildiyim qədər, o qədər də asan olmadı Aybəniz Saşımovaya 3 universitetdə bu klibi təqdim etmək, bu layihəni, ərsiyə gələn bu layihəni göstərmək və qurur duyuram bu uşaqlarla. Sənətimiz bundan sonraki belə davam eləyərsə, məncə etibarı əldədir. Bayağı kliplər, bayağı mahnılar yer alıb gedir. Təşəkkür edirəm Aybəniz xanıma ki, bax, belə gözəl övladlarımızı mən
10 il bundan qabaq başqa cür düşünürdüm. Şou belə deyək də, verilişi aparan bir aparıcı kimi. Amma indi fikrim başqadır. Mən istəyirəm ki, bizdən sonra gələcək nəsil keyfiyyətli musiqidən həzz alsın. Keyfiyyətli musiqini anlasın, duysun. Yoxsa rıqqıdı, çıqqıdı, mənim zövqüm oxşaya bilməz. Sadəcə ayağım bəlkə də rəqs eləyər. Amma ruhumu, əsas ruhdur, ruhumuzu oxşayaq. Təşəkkür eləyirəm. Sağ olun. Öz fikirlərinizi deyərdiniz. Nəylə? Tədbirlə bağlı. Tədbirlə bağlı. Belə tədbir olmub indiyənəcən. Görgən Aybəniz xanım, həmi gözəl müğənni, gözəl ifaçı, həmi bir pedagog. Gör necə o körpələrin ifa tərzi, seçdiyi nəğmələr, əlbəttə ki, vətənpərvər ruhu var onun canında, qanında. Belə nəğmələr mütləq ifa olunmalıdır, xalqa təqdim olunmalıdır. O bəsit düşüncəli mahallardan uzaq olmalıdır. Yəni, bir xalq kimi formalaşmaqda gənclərin elə nəm. Təşəkkür edirəm. Aybəniz xanıma, sizlərə də təşəkkür edirəm. Çox əhəmiyyətli bir tədbirdir. Bu təkcə Xocalı ilə bağlı deyil, bu Azərbaycan mədəniyyəti ilə bağlıdır. Və Azərbaycan əməkdar artisti Aybəniz Haşımova Türkiyədə Azərbaycanı təmsil edən bir vətəndaş kimi, bir şəxs kimi Azərbaycan çox böyük bir iş gördü. Mənə belə gəlir ki, belə tədbirlər çox keçirilməlidir. Vaxt var idi filarmoniyada, vaxt var idi opera teatrında, vaxt var idi burada. Ayda heç olmasa bir dəfə, iki dəfə Azərbaycan yazıcıları ilə, şairləri ilə tanışalım görüşlər keçirilirdi. Bunu bərpa eləmək lazımdır. Və bax, bunun böyük əhəmiyyəti var. Və Aybəniz xanım çox düz dedi ki, daha doğrusu Qənirə xanım Paşayev, millət vəkili mənim çox gözəl bir dostum, çox gözəl dedi ki, televiziya kanalları bu dedikodulardansa, bu Allah, heç kəsə lazım olmayan boş boş söhbətlərdə bunları göstərməlidir. Sizə də minnətdaram ki, bunu çəkib göstərdiniz. Sağ olun. Sağ olun. Açığı mən sırf mənim aidiyyatım olduğum burada iş klipdir. Kör Ərəbi mansı, Hüseyin Cavid və Fikrət Əmirov. Bu iki dahi insanın yəni yaratdığı böyük əsər üzərində biz çalışdıq, işlədik. Çəkilişlərimiz Hüseyin Cavid Ev Muzeyində oldu, Bakıda, Naxçıvanda. Naxçıvanda hətta məqbərədə də çəkilişlərimiz oldu. Yəni çəkilişlərimiz ağır getdi əslində. Çünki vaxt, zaman, Naxçıvana getmək, yəni burada, yəni üzərində bir ay iş getdi klipin, amma sonuc olaraq məncə uğurlu iş alındı və tarixi yaşatdıq bir daha, yəni əsəri yaradanları yaşatdıq, əsərdə onları belə deyək də, bir daha həyata belə deyək də, canlandırdıq onların həyatını, faciəvi bəzi məsələləri, hətta Hüseyin Cavidin neçə illərdir, yəni məzarının Rusiyada olmağı və bura gətirilməməyi, ulu öndərin sayəsində gəlməyi, yəni o bütün tarixi faktlar hamısı əsərdə, bu klipdə canlanıb. Sağ olun.